Salam, hər vaxtınız xeyir. Kanal 13 İnternet Televiziyasının efirində Kamran Mahmudovun təqdimatında aktual verilişinə baxırsınız. Bugünkü qonağımız vəkil Bəhruz Bayramovdur. Bəhruz bəy, xoş gəlmişsiniz studiyamıza. Çox sağ olun. Bəhruz bəylə biz son vaxtların siyasi məhkəmə prosesləri haqqında danışacağıq. Bəhruz bəy, elə istəyirəm başlayaq Eldar Sabiroğlunun keçmiş yapçı deyəcəkdim, ancaq Yeni Azərbaycan Partiyasının hələ bir üzvüdür, bəli. Eldar Sabiroğlunun oğlu etirazçı müstəntiq kimi tanınan Rüfət Səfərovun prosesindən istintaq artıq yekunlaşıb və artıq bildiyimə görə sənədlər məhkəməyə göndərilib. Nəyə əsas gətirirlər Rüfətin işində? Deməli, istintaq qurtarması elan olunub, artıq istintaq materialları ilə tanış olacaq sabah. Və ondan sonra deməli, iddiam aktı tərtib olunacaq, tərəflərə təqdim olunacaq və ondan sonra məhkəməyə göndəriləcək. Deməli, Azərbaycan Respublikası Cinayət Məcəlləsinin 311.3.2-ci maddəsi ilə təqsirləndirilir. Həmin maddə ilə də məhkəməyə göndərilirik. Bildiyimə görə ağır maddələrdir. Bəli. Ağır cinayətlər qrupuna aiddir. 8 ildən 12 ilə qədər azadlıqdan məhrum etmə cəzası nəzərdə tutulub. Nəyə əsaslandırırlar, nəyə əsas gətirirlər və bu maddələr nəyə görə irəli sürülür? Rüşvət alma dəfələrlə öz icraatında olan iş materialları, hansı ki onlarda cinayət işi olmayıb, tutaq ki, ərizə şikayətlər olub, müvafiq qərar qəbul olunub. Cinayət işində həmin qərarları, materiallara görə bu şəxslərdən rüşvət alıb. Amma qeyd edeyim ki, yəni Rüfət həbs haqqında cinayət işi qaldırılanda 2 nəfər şəxs güya müraciət eləmişdi yazılı. Heç bir üzləşdirmə aparmadan həmin vaxt artıq cinayət işi qaldırdılar və haqqında həbs qəti imkan tədbiri seçdilər. Bilirsiniz, bu rüşvət alma defakto əldə tutulmuyubsa, bu formal tərkibli cinayət deyil, maddi tərkibli cinayətdir. Əldə tutulmuyubsa, onun sübutu da sübut etmək də çətin olur. Güya Rüfət 2014-cü ildə, bunlar hansı ki 2016-cı ilin yanvar ayında müraciət ediblər, işə bu materiallar onlarda olarkən həmin şəxslərdən izahat alıb və rüşvət alıb. Və çox maraqlı və gülməli tərəfi ondan ibarətdir ki, bu cinayəti, yəni tutaq ki, Rüfətə deyir ki, mən rüşvət vermişəm, Rüfət inkar edir ki, belə bir hal olmayıb və üçüncü bir şahid yoxdur. Və eyni zamanda bütün hamısı vəzifəli şəxslərdir. Tutaq ki, bələdiyyə sədridir, turizm şöbəsinin rəisidir, elektrik sahəsi üzrə hansı şöbənin rəisidir. Və hamısı da vəzifəli şəxslərdir. Və bu 2014-dən 2016-cı ilə qədər bunlar heç bir yerə müraciət eləməyiblər. Əgər rüşvət alsaydı, müraciət eləməli idilər. Və üzləşdirmə zamanı biz o sualları verəndə, yəni mən vəkil olaraq o sualları verəndə, bildirdi ki, Rüfət Səfərov bildiyimiz kimi, deməli, etiraz eləyəndə, istifa verəndə prokurorluq orqanlarından və səhərsi günü artıq baş prokurorun əməkdaşları xidməti yoxlama aparmağa gətdilər və işdə verdiyi nöqsanlara, yol verdiyi nöqsanlara və işə yararsızlığına görə işdən azad etdilər. Və həmin vaxtı həmin baş prokurorun əməkdaşları həmin materiallara baxmışdılar və bir çox zərər çəkmişlərdir. Bunu sübut elədi ki, bizi çağırdılar. Və onların davranışları, bəzi el oldu ki, üzləşdirmə zamanı ağladı. Belə əsas verir ki, mən də bir vəkil olaraq belə əsas yaratdı ki, yəni onlar həm vəzifəli şəxs olduqlarına görə, onlar hədə qorxu ilə məcburən ərizələri yazmağa məcbur ediliblər. Amma kim tərəfindən onu deyə bilmərəm. Mən istəyirəm bir balaca arayış veririm Rüfət Səfərovun işi ilə bağlı. Əgər hansısa bir yanlışlığa yol versəm, vəkil olaraq siz düzəldərsiniz. Rüfət Səfərov, bayaq qeyd elədiyim kimi, Yeni Azərbaycan Partiyasının üzvü, keçmiş Müdafiə Nazirliyinin mətbuat xidmətinin rəhbəri Eldar Sabiroğlunun oğludur. Ötən il o
Prokurorluq, Zərdab rayon prokurorluğunun müstəntiqi idi. Ötən il o sistemdəki ədalətsizliyə və haqsızlığa etiraz olaraq etiraz məktubu ünvanladı və istifa verdiyini bəyan etdi və bundan sonra da ona bir sıra təzyiqlər başladı və bunun ardınca da onun haqqında cinayət işi açıldı. Əvvəlcə Bəruz bəy qeyd elədi, həbs qəti imkan tədbiri seçildi onun haqqında. Daha sonra isə ev dustaqlığı ilə əvəz olundu. Hazırda Rüfət Səfərov ev dustağıdır və hazırda isə onun işindən biz danışırıq. Onun işi artıq məhkəməyə göndərilmək üzrədir və belə bir ağır maddələr irəli sürüblər. Yəni sizin dediklərinizdən belə çıxır ki, bütün bunların hamısı qurma işlərdir, eləmi? Bəli, bunu yəni vəkil yox, həm də hüquqşünas olmaq, adi vətəndaş da bilir ki, bu məhz istifa verdiyi üçün bütün bu məsələlər saxta sübutlar əsasında cinayət işi başlayıb. Belə ki, siz bu ağır maddə ilə Rüfət Səfərov ittiham olunur. Zərər çəkmiş şəxslərdən düzdür ki, ərzələri olub həmin vaxtı Baş Prokuror Korrupsiyaya Qarşı Mübarizə İdarəsinə. Ərzələri olur. Heç bir üzləşdirmə aparmadan 2 saat müddətinə təqsirləndirən və şübhəli şəxs qismində cəlb olunur və haqqında həbs qəti imkan tədbiri seçilir. Və sonradan artıq həbs qəti imkan tədbiri seçilənin səhərsi günü üzləşdirmə aparır. Həmçinin indi Rüfət Səfərovla dəfələrlə söhbətimiz olub, yəni bizim təkcə vəkillikdən başqa şəxsi münasibətlərimiz var, dostluq münasibətlərimiz var. Yəni, baş prokurorluq sistemində də işləyib, yüksək balla daxil olub. O bildirir ki, yəni yüzlərlə, yox minlərlə, on minlərlə belə materiallar var baş prokurorluğun dəftərxanasında, arxivində. Yəni, tutaq ki, A deyir ki, mən rüşvət vermişəm, B deyir, vəzifəli şəxs müstəntiq, mən almamışam, başqa şahid yox və belə işlər, minlərlə, on minlərlə baş prokuror, belə materiallar. Rüfət Səfərovun da işi o materiallarına, həmin on minlərlə olan bir neçə materiala görədir, vaxtındakı baş prokurorluq da var və bu da onun, mən yəni, belə nəzərə alıram ki, belə nəticəyə gəlirəm ki və hamı kimi onun istifa verməsi ilə əlaqədar oldu. Məhz istifa verməsi ilə əlaqədar? İstifa verməsi ilə əlaqədar oldu. Bəruz bəy, onun həbs qəti imkan tədbirinin ev dustaqlığı ilə əvəz olunması bir qədər cəmiyyətdə şübhə doğurdu. Dedilər ki, Rüfət bəydən yəqin ki, susmağı tələb edəcəklər. Rüfət bəy isə susmadı. Sosial şəbəkələrdə, eyni zamanda mətbuatda da daha çox fəallaşdı. Və indi də ola bilərmi ki, bunun qisasını alırlar? İstintaq orqanıdır. Onların nə fikirləşdiyini deyə bilmərəm. Amma yəni, bir səsli, küylü cinayət işi oldu bu və cəmiyyət tərəfindən böyük diqqət yetirildi. Amma həm də siyasi bir işdir. Siyasi bir işdir. Mən, yəni, xitam eləsəydilər də çətin olardı həmin hüquq mühafizə orqanı, istintaq orqanları üçün. Amma yüngül bir maddə də verə bilərdi. Ola bilərdi. Onların nə fikirləşdiyini deyə bilmərəm. Yəni, bu barədə nəyə görə? Amma hər bir halda 5 zərər çəkmiş var bu işi, güya. Birbaşa şahidlər yoxdur, dolayı şahidlərdir, məsəl üçün. Yəni, bu cinayətin, güya baş vermiş cinayətin başqa şahidləri yoxdur. Zərər çəkmişdir, Rüfət Səfərov. Nə düşünürsünüz? Rüfət bəyə əvvəl olunan güzəşdiyində də oluna bilərmi? Yəni, onun həbs qəti imkan tədbirinin dəyişdirilməsi ev dustaqlığı ilə, indi də onu ola bilərmi ki, həbsxanadan, belə deyək, qurtarsınlar? Onu son nəticədə görəcəyik və vəkil olaraq əlimizdən gələni edəcəyik. Yəni, özü də hüquqşünasdır, müstəntiq işləyib və məhkəmə prosesləri zamanı cəmiyyətin də yəqin diqqət və qayaqsı olacaq. Bir nəticəyə gələk. Yəni, bir vəkil olaraq mən həmişə onu nəzərə alıram ki, bəzən Rüfət Səfərova mətbuatda çıxış eləməyi, ev tutsaq olmaz, dəfələrlə xatırlatmış, amma aramızda mübahisələr də olub ki, yəni, günahsız bir insanın müəyyən müddət azadlıqdan məhrum etməsini mənim üçün çox çətindir. Yəni, vəkil hüquqşünas olaraq hesab edirəm ki, bu şəxsin heç bir günahı yoxdur. Və ona görə özümə məqbul və ya qeyri-məqbul saydığım vasitələrdən istifadə edirəm bəzən. İstifadə edirəm ki, günahsız, heç bir günahı olmayan, təqsirsiz bir insan müəyyən müddət təqsirləndirib, müəyyən müddəti azadlıqdan məhrum etmək cəzasına məhkum olunmasın.
həm ailəsinə, yaxınlarına çox ağır məhrumiyyətlər yaradır. Mən də indi çalışacağam. Amma bu ilk deyil. Yəni özünüz də bilirsiniz və bir neçəsini də özünüz müdafiə etmisiniz o insanlardan ki, siyasi insanlardan ki, yəni bütün bunların da həm də şahidisiniz. Söhbət Pərviz Həşimli yeni azadlığa çıxmış jurnalistdən gedir və ondan başqa Sadat Şəkərinin, şairin, səhv etmirəmsə, vəkili də sizsiz, Qənimət Zahidin qohumlarının da vəkilləri, vəkili Qardaşı oğlunun vəkili, yəni Fəxr Zahid oğlu. Bəli, onun da vəkilisiniz. Yəni bütün bunlardan xəbərdarsınız ki, Azərbaycanda ilk dəfə deyil ki, günahsız insanlar həbs olunur və yaxud da ki, onlara qarşı ittiham açılır. Günahsız insanlar həbs olunsa da bəzən indi Pərviz 2 il 6 aydan sonra bəli, əf fərmanı ilə azadlığa buraxıldı. Bu mənim üçün çox sevinclidir. Nəhayət gec də olsa 2 il 6 ay məhrumiyyətlərdən sonra azadlığa çıxdı. Hər vasitədən və yaxud da digəri, yəni lap təqsirləndirilən hökm də çıxarsa, ən azından onun həbsə getməsini mən istəmirəm. Nə yolla olur olsun, mən başa düşürəm bəzən bəraət vermirlər və statistikaya da görürsəm və sifarişli işlərdə bəraət almaq çox çətindir və yuxarıdan gələn tapşırıq həll eləyir. Amma bir vəkil olaraq mən çalışıram bəzən şərti iş alsam, bəzən digər cəzalı, azadlıqdan məhrum etməklə bağlı olmayan cəzalarla iddiam hökmü çıxarılsa belə, mən bundan razılaşıram və elə hesab eləyirəm ki, bu işlərdə bəraət aldım. Məsələn, Pərviz Həşimlinin işində hesab eləyirik ki, biz bəraət almışıq 2 il 6 aydan sonra gecdə olsa, nəhayət azadlıqdadır. Amma əslində 2 il 6 ayda olmamalı idi, yəni? Olmamalı idi, çox çətin proseslər idi. Siz özünüz bilirdiniz, keçmiş Milli Təhlükəsizlik Nazirliyi tərəfindən təzyiqlər var idi. Bəli. Və hətta o təzyiqlər cəza çəkmə məsələlərinə qədər gedib çıxırdı. Onun həyatı təhlükədə idi, mən hiss eləyirdim. Amma nəhayət gecdə olsa sevinə bildik. Bəli, ailəsində qovuşdu, bu ən böyük, övladına qovuşdu, bu ən böyük sevindirici haldır. Bəhruz bəy, mən istəyirəm ki, Qənimət Zahidin qohumlarının işi barəsində də bir qədər ətraflı məlumat verəsiniz. Çünki deməli, o da indi gündəmdə olan məsələlərdən biridir. Və yeri gəlmişən Amnesty International həmin insanları vicdan məhbusu elan etdi. Həmin insanlar heç bir siyasi fəaliyyətləri olmuyor. Və heç vaxt siyasətlə məşğul olmuyublar. Yəni, gündəlik dolanışıqları üçün çalışan sadə insanlardır. Və istəyir əmsoğlu, istəyir qardaşı, Qənimət Zahidindən heç bir əlaqələri olmuyor. Yəni, Qənimət Zahidindən. Bilirsiniz, kimisə fəaliyyətinə görə kimisə həbs etmək, bu çox pis tendensiyalar yaradır. Onda mən keçən dəfə çıxışımda hüquq mühafizə orqanlarına müraciət etdim ki, onda sizin çıxartdığınız bu qanunsuz qərarlara, hökmlərə görə sabah gələcəkdə sizin övladlarınızı yəni nədəsə iddiam eləsinlər, saxta iddiamlarla cəza versinlər ki, sizin atanız və yaxud qohumlarınız belə bir vaxtında saxta hökmlər, qərarlar çıxartmışdır. Hadisə istintaqın gəldiyi nəticəyə görə cinayət hadisəsinin baş vermə mexanizmi belədir. 2015-ci ildə iyulun 18-də deməli Rüfət Zahidov öz nənəsi Şamax rayonu kəndində yaşayan öz atası ilə, ailə üzvləri ilə onu yoluxmağa gedib və gedib qayıdırlar, nənəsi ilə görüşürlər və həmin gündə qayıdırlar. Nənəsi yəni Qənimət Zahidin anası? Anası ilə. Ayın 21-i Qənimət Rüfət Zahidov Yasamal bazarı yaxınlığında saxlanılır. Harada ki, hansısa şirkətdə işləyir, sürücü işləyirdi. Yəni, ərzaq məhsulları paylayırdılar. Həmin cibirindən, həmin maşınından, idarə etdiyi maşınından narkotik vasitə olan heroin tapılır. Eyni zamanda həmin günü Qənimət Zahidin əmsi oğlu Rövşən Zahidov və kimsə bir yaxın qohumu, Tural Zahidov, Şamaxıda inzibati qaydada həbs olunurlar. Məhz həmin gün? Məhz həmin gün. Total hücum yəni? Belə də çıxır. Yəni, o Rövşən Zahidov da usta işləyir, kənddə yaşayır, heç bir siyasətlə əlaqəsi yoxdur. Qənimət Zahidovla ümumiyyətlə əlaqəsi olmuyor.
Rüfət Zahidovla da qohum olsalar, sonuncu dəfə hadisədən 1 il 6 ay qaba toyda görüşüblər. Və heç birində telefon nömrələri yoxdur. Bir-birinə münasibətləri yoxdur yəni. Münasibətləri yoxdur. Deməli, 25-i artıq orada əməliyyat keçirirlər. Və əməliyyat keçirirlər Rövşən Zahidov evdə, inzibati qaydada Şamaxı rayon polis istintaqının təcridxanasında saxlanılan zaman. Güya evində, yəni kənddə, girişdə bu pencək olur, paltar. Yəni onu tutaq ki, mal, heyvan saxlayırlar. Çölə çıxıb girəndə yəni fəhlə paltarı deyək də. İstifadə etdiyi paltarın cibindən 27 qram heroin çıxır. Və hətta... Kənd yerində Rövşən, görsə heroinin nə olduğunu bilirlər. Neyse, Rövşən Zahidovun yoldaşı o qədər qorxur ki, Zahidov familiyasını demir, özünün yəni ailə qurmamışdan əvvəl soyadını söylüyür və istintak materiallarında da o cür gedir. Və ondan sonra məcbur edirlər və bildirirlər ki, sizin həyat yoldaşınız həbs olunur, Rövşən Zahidovla. Siz deməlisiniz ki, bunu Rüfət Zahidovdan almışam. Və məcburi qaydada da Rövşən Zahidov, həyat yoldaşının 53 yaşı var, yəni özünüz bilirsiniz, bizim milli beyin tarifət var. Üç qızı var, ailə həyatı qruplar, nəvələri var, cəmiyyət üçün tərəfi, rayon yeri və məcbur olur. İmza eləyir ki, bəli, Rüfət Zahidovdan almışam. Amma istintak materiallarda, yəni Rüfət Zahidov rayonuna gedəndə ümumiyyətlə heç görüşmürlər. Çünki anası, həyat yoldaşı və atası yanında olur və istintakda da vəsadət qaldırdım iqtidai istintak zamanı. Onlar şahid qismini də dindirdilər və heç telefon nömrələri yoxdur. Və ondan sonra, deməli, istintak zamanında bu məlum oldu. Rüfət Zahidov 13:30-da saxlanılır. 14:50-də üstünə baxış keçirir, gətirirlər narkotiklərə qarşı mübarizə idarəsinə. Üstünə baxış keçirir, 14:50-də qutarır. Ondan sonra şahid ifadələri alırlar. Hal şahidlərin ifadə, hansı ki, heç bir hüquq və vəzifələri izah olunmuyub. Rüfət Zahidov özü izahat yazır ilkin. Qərar qəbul edirlər. Axtarış götürmə protokol tərtib edirlər. Qərar qəbul edirlər ki, bunun üzərindən çıxan vasitənin narkotik vasitə olub-olmaması müəyyən etmək üçün ekspertiza mərkəzinə göndərirlər. Bütün bunlar 1 saat 10 dəqiqə ərzində təkcə davam edir, başa çatması mümkündür. Və ondan sonra saat 16:00-da istintak materiallarına əsasən. Güya həmin cinayət işi artıq Səbari rayon polis idarəsinin istintak şöbəsində müstəntiqdə olur. Təkcə ekspertiza rəyinin alınması üçün, yəni məsafənin, sahil metrosunun yanı, Vatandaş qəsəbəsi, gedib gəlməyə, haradasa ekspertiza dəftərxanaya verməlisən, qeydiyyatdan keçirməlidir, qeydiyyatdan keçirdikdən sonra ekspertə verməlidir və bunlar ən aşağı 2-3 saat çəkir və geyif gəlmək məsafəsi, amma bunlar hamısının 1 saat 10 dəqiqəyə yekunlaşdırmışdır. Və ondan sonra eyni zamanda da istəyir Rövşən Zahidov, istəyir Rüfət Zahidov barəsində tibbi ekspert rəyinə görə narkotik istifadəçiləri deyirlər və cinayətin baş vermə mexanizminə baxın. Rüfət Zahidov gedir rayona, 27 qramı təsəvvür eləyim, verir güya istintak materiali, Rövşən Zahidova. Təzdən gəlir 21-i üstündən çıxanda hədə qorxu ilə, təziklə, heç bir vəkil olmur və dövlət hesabına təyin olunan vəkil axşam saat 9-da gəlib çıxır. Təziklə imza elətdirirlər ki, həmin üzərindən çıxan Yasamal bazarının yaxınlığında üzərindən çıxan narkotik vasitəni 300 manata Yasamal bazarından alıb. Burada məntiq hardadır? Cinayətin motivi var, məqsədi var. Məqsəd nə idi? Əgər üzərində 27 qram var idisə, niyə əmsi oğlu yaxın qohumu Rövşən Zahidova verəndə 5 qram saxlayardı. Ona 27 qramı verib, gəlib Yasamal bazarından 3 gün sonra 300 manat verib 5 qram niyə alır? Yaxşı, Rövşən Zahidova verməkdə məqsədi nədir? Cinayətin məqsədi var, motivi var, nəticəsi var. Nədir məqsəd? Bunlar da narkotik istifadəçisi deyirlər.
Ona görə də hesab eləyirəm ki, saxta yəni sübutlara əsaslanıb. Və bütün bunlar yəqin ki, hesab edirsiniz ki, qənimət zahidə görə atılan addımlardır. Atılan addımları idi. Mən bəzən vəkil olaraq yenə qeyd edirəm, günahsız insanların azadlıqdan məhrum etmə cəzasına, cəza çəkməsinə razı olmaq istəmirəm və bunu təəssüflə qarşılayıram. Və ona görə də bəzən reallıqları da başa düşürəm və qeyri-vəkil olaraq məqbul, qeyri-məqbul saldığım variantlardan da istifadə elədim. Belə ki, həmin şəxslərdən, qənimət zahiddən və yaxın qohumlarından imtina barədə ərzə aldım və həmin ərzələri Azərbaycan Respublikası Prezident Aparatına, Baş Prokurora, digər orqanlara da göndərdim. Məqsədim kasıb, heç bir siyasi fəaliyyəti olmayan, yəni gündəlik dolanışıqları üçün çalışan bu günahsız insanların azadlığa çıxmasına nail olmaq idi. İndi görək. Məhkəmə bildiyimə görə son, yəni belə deyək, qərar verməlidir və az hökm çıxmalıdır. 28 iyul 2016-cı il tarixi təyin olunub. Ümid edirik ki, yaxşı olacaq. Ümid edirik ki, etdikləri bu səhvi sona qədər aparmayacaqlar və bunu başa düşəcəklər və yeri gəlmişdən dedikləriniz heç də yəni ən azından Azərbaycanda olanları gördüyümdən mənə təəccüblü gəlmir imtina ərizələri ilə bağlı. Çünki imtina ərizəsi bundan əvvəldir. Misal üçün Günel Mövlud, Emin Milli və bunların qohumlarından da mətbuatda çap olunmuşdu. Yəni biz artıq bunları da görmüşdük. Kiməsə görə onun qohumu əqrəbasını təzyiq etmək məncə siz deyən kimi təzyiqə məntiqə sığan addımlar. Sığan bir addım yoxdur. Gələcək üçün belə bir tendensiya yaradı. Gələcəkdə onu fikirləşəcək ki, kimin nə səhv var onun övladından. Keçmişdə belə bir tendensiya vardı represiyalarında. Keçmişdə, gələcəkdə belə olacaq ki, keçmişdə atanın nə günahı var onun oğlundan çıxmalıyam. O cəza verilməlidir. Yəni hər kəs özünə cavab deyir. Bugün qənimət zahidin hər hansı bir tutaq ki, mətbuatda çıxış eləyir, kimsə təhqir eləyir və yaxud tənqid eləyirsə, siz hesab eləyirsiniz ki, təhqir eləyir. Verin məhkəməyə müvafiq maddə var, cinayət işi qaldırdırın. Amma onun heç bir əlaqəsi olmayan qohumlarını qisas alıb, onları tutmaq, həbs eləmək. Bu həmi ailəsi ağır vəziyyətə düşür, həmi hüquq mühafizə orqanlarına olan inamları itir. Narazıların sayını artırır. Bunların heç bir fəaliyyətləri yoxdur və buna görə də mən onlardan həmin imtina ərizələrini alıb göndərmişəm. Sadat Şəkərli barəsində də bir qədər danışaq. Bildiyimə görə artıq ona hökm oxunub. Səhv etmirəmsə 8 il, eləmi? 10 il müddətinə azadlıqdan məhrum oldu. Sadat Şəkərli yeri gəlmişən şairdir və tənqidçi şairlərdən biridir. Onun son kitabı bildiyimə görə buraxıldıqdan sonra... Qurdu deyək kitabı, yeganə nüsxəsi məndə qalıb. Buraxıldıqdan sonra hamısını müsadirə ediblərmi? O kitablar müsadirə olunmuşdu, sadəcə istintak materiallarına əlavə olunmamışdı. Bir nüsxəsi qalmışdı, məndə idi, mən onun bəzi hissələrini sevə sürətini çıxardım. İstintak materiallarına vəsadətlə əlavə elədim. Sadar Şəkərli bildiyimə görə heç bir partiyanın da üzvü deyil. Heç bir partiyanın üzvü deyil. Rusiya Yazıçılar İttifaqının üzvüdür. Rusiyada uzun müddət yaşayıb. Azərbaycan Yazıçılar İttifaqının üzvüdür. Müxtəlif kitabları xarici ölkələrdə çap olunub. İngiltərədə, Amerikada. Rusiyanın özündə neçə kitabları var. Və bizdən fərqli olaraq Rusiya Yazıçılar İttifaqı sədri və üzvləri iki dəfə müraciət elədilər. Deməli, Azərbaycan Respublikasının prezidentinə, cənab İlham Əliyevə, Heydər Əliyev fondunun prezidentinə müraciət elədilər. Bizdən fərqli olaraq onlar daha çox dəyər verməyə bacarlar. Yəni, tanınmış həm yazıçıdır, təkcə Azərbaycanlı deyil, ölkə xaricində. Nə yazılıb o kitabda ki, o bu qədər qəzəbə səbəb olub və Sadat Şəkərlini 10 il azadlıqda məhrum etməyə cəzalandırıblar? Mahiyyəti belədir, bundan ibarətdir. Sadat Şəkərli əvvəllər Vergilər Naziri Fazil Məmmədovla münasibətlər olub. Bu münasibətlər nədən başlayır? Yazıçılar İttifaqının sədri Anar bəy, deməli, 2000-neçənci ildə, 2001 ya 2000-ci ildə Kəmaləddin Heydərova qəbul etməsini xaric edib. O isə həmin vaxt mavini işləyən Fazil Məmmədov
həvalə edib və ondan sonra münasibətlər yaranıb və həmin şeydir bizdə şairlərin qaydası yazıçıları kitab aparır, münasibətdə olduğu adama müəyyən şirinlik verirlər və yaxud müəyyən... Belə bir kitab da yazıb qurd ürəyi, bu kitab çapdan çıxıb 15-i, 12-ci ay 2015-ci il tarixdə. Həmişəki qaydada kitablardan bir neçə nüsxə Fazil Məmmədovu qəbul otağına, vergilər nazirliyinə aparıb və ona çatdırılması xahiş edib. Deməli, kitabın da üz qabığında yazıb ki, etdiyi yaxşılıqlara və hörmətə görə Fazil Məmmədova dərin təşəkkürümü, indiyə kimi etdiyi yaxşılıqlara görə və Fazil Məmmədova dərin təşəkkürümü bildirirəm. Kitabın 187-ci səhifədəsindən sonra bəzi tənqidi fikirlər var. Yəni, 2003-də hal-hazırda deputat olan şəxslər kimsə nəsə deyib və yaxud da müxtəlif jurnalistlərdən, ictimai siyasi xadimlərin fikirləri yeri alınıb. Tənqidi fikirlər var, təkcə Azərbaycanda olan hakimiyyət nümayəndələrini deyil, beynəlxalq təşkilatları da tənqid edib. Və həmin kitab çatdıqdan sonra, deməli, Fazil Məmmədov Vergilər Naziri Müşaviri, deməli, Cahangir mənim, onu dəvət edib ora. Və dəvət edəndə söhbətdə deyib ki, artıq əməliyyat hazırlanmışmış. Həmin pulu Fazil Məmmədov sizə verdi. Bu götürməkdən imtina edib, amma yaşadığı həyat şəraiti, çətinlikləri, ailəsində iş keçişləmir və götürüb. Nə qədər pulu? 10.000 manat pul qoyub ki, bəs belə. O da məcbur əvvəl götürməkdən imtina edib, sonra götürüb. Və sonradan məlum oldu ki, Hədə Qorxu ilə Fazil Məmmədovdan pul tələbəri Vergilər Nazirinin yüksək rütbəli şəxslərindən zərər çəkmiş Vergilər Nazirliyidir. Onlar haqqında ifşa edici məlumatlar yayacaq, həm ifşa edici məlumatlar nədən ibarətdir və 182.3.2-ci maddəsi ilə məsuliyyəti cəlb olundu və 10 il azadlıqdan məhrum etmə cəzası təyin olundu, hökum çıxarıldı. Amma bir şey deyim, necə ola bilir ki, kitabın üz qabığında biz Azərbaycan reallığını görürük, nazirləri, onlara necə münasibət var, müşavirləri, mavinləri. Onu dərin təşəkkürüm bildirir. Amma digər şəxslər barəsində deyir ifşa edici məlumat. Bu ifşa edici məlumatlar nədən ibarətdir? Ali məhkəmə müvafiq intim görüntüləri var idi, şair bəlkə çəkilişlə məşğul olub, nələr var idi və kimlər haqqında idi? Konkret bu açıqlamır. Maraqlı məsələdir əslində, işin prosesin geçişatından o məlum oldu ki, bu da bir Sadat Şəkərliyə qarşı qurulmuş bir oyun olub və Sadat Şəkərlinin tənqidi fikirləri kimlərsə qıcıqlandırıb və nəticədə onun həbsini mən hesab edirəm ki, yəni Fazil Məmmədov hesab edib ki, Vergilər Naziri belə çıxır ki, kitabın sponsoru Fazil Məmmədovdur və özünü qorumaq üçün belə bir addım müvafiq orqanlara müraciət ediblər. Onlar da fikirləşiblər ki, Hədə Qorxu ilə tələb etmə. Amma tam Hədə Qorxu real olmalıdır. Real olmalıdır və faktlara əsaslanır. İfşəyici məlumatların mahiyyəti nədir? Və şahid qismində də çıxış eləyəndə müşavir, digər bunları izah eləyə bilmədi. Mən elə gəlir ki, yəni mənim gəldiyim nəticə odur ki, Fazil Məmmədov özünü, bu mövqeyi qorumaq üçün müvafiq orqanlara müraciət edib ki, yəni kitabın sponsoru mən deyiləm. Həqiqətən də o kitabın sponsoru olmayıb, özü çıxardıb və həmişə kitabın bir nüsxəsini ona göndərib. Sadəcə əvvəl 10 il, 7 il bundan qabaq etdiyi köməkliklərə görə təşəkkürünü bildirib. Sadəcə özünü qorumaq üçün belə bir addım atdılar. Bəruz bəy, 3 ard-arda apardığınız proses barəsində danışdınız və 3 apardığınız proseslərin də hər birində ədalətsizliklə üzləşdiyinizi burada bizə danışırsınız. Son hara gedir? Son çox çətindir. Yəni, vəkil olaraq, vəkillikdən başqa insan. Çox çətindir. Bilirsiniz ki, ədalətsizdir. Bilirsiniz ki, bu insanın günahı yoxdur. 18 il, 10 il gedir azadlıqdan məhrum etmə cəzasına. Ailəsi sosial məhrumiyyətlərə düçar olunur. Cəza çəkmə məhsəsinə deyib gəlmək lazımdır. Maliyyə vəsaiti tapmaq lazımdır. Bütün bunlar çox çətindir. Getdikcə də çətinləşir. Amma mən belə olmasını istəmirdim. Mənim əsas məqsədim güclü, azad, ədalətli Azərbaycan olmalı idi.
demokratik məhkəmə sistemində, ədalət mühakimə sistemi olsun. Bu hamımızın arzusudur. Təşəkkürümü bildirirəm Bəhruz bəy. Gəldiyiniz üçün və suallarınızı cavablandırdığınız üçün qonağımız vəkil Bəhruz Bayramov idi. Biz son vaxtlar səsli küylü siyasi məhkəmə prosesləri barəsində danışırdıq. Aktual verilişi burada işini yekunlaşdırır. Növbəti görüşlərə dək salamat qalın.